Bu da nə becər, bu da bes becər. İki dənə fovqladə becər tapmışıq biz duranda. Bura biz durandı ki, həmişə xuruşluğun və təhsinlərindən demişik biləzə. Vəli bir gündəm gəlmişik, şam itemləri ilk izafə ediblər. Fast food qismətində biləzə mərif eləyək. Dəndə becər, bes becər, saladı sezar, best fries, pasta chicken, chicken steak, o da lazanya. Biz turanda bir seri itemi beceri izafə ediblər ki, interneti xaricə əkslərdə görə bilirik fəqət. Bu işi gördük dəndə becirdi, bəray əvvəlin bar Təbrizdə vurulubdur. Çox xasad. O biri cəzzabda bu bes becirdi. Bu lazanyada ki, çox çətin yerdə tapmaq olur və çox söyləm filmi qutarsanız, mən bunu bir daha test edeyim. Əmvay isteyiciləri də vardı ki, bugün əmbləmizə çikin isteyik hazırlayıblər, sosi qarç və sosi cedarına. Biz turan illər boyudur ki, sünnəti qəzaları ilə Təbrizdə qan edib. Məxsusən təhsini ki, deyə bilən mənim yapa əvvəl pişnahatlarımdan ola bilər. Tepki o xasiyyə müştərilər gətirib bir seri itemi beynərmələri və fast food idi. Öz menosuna izafə edib ki, eləyə bilərsiniz şam taymında sipariş verəsiniz. Biz turanda adresi Fələki Qolparçıdan gəlirik poli kabiliyyətərə, Vəliyyət poluna 10 metr qalan dəstirəz.